Değerli izleyicilerimiz, her vaxtınız xeyir olsun. Bugün size yeni bir Həyat Evi çəkib təqdim edirəm. Həyatın maşını yerleşen 2 mərtəbə, 4 otaqdan ibarət. Mərtəbələr arası manalt betonla tikilib. Yaşayışlı hazır evdir. Bura evimizin həyat yanı sahəsidir. İndi daxil olaq evin içinə. Kombisi var, mətbəx mebeli yığılıb. Bura evimizin giriş hissəsidir. Yeri istip oldu. Sağda ikinci mertebeye kalkan plankendi. Baş tarafta yerleşir konaq otağı. Konaq otağında kalacak bu gördüğünüz twist-end ve o şkaf. Lüstrular ve perdeler de kalır evin içinde. Bu birinci mertebede yerleşen hamam tuvaleti. Girişte sağda ise böyle bir mətbəx yerleşir. Kifayet kadar genişdir. İkinci mərtəbədə yerleşir 3 yataq otağı ve samzeli. Gördüğünüz gibi tam təmirlidir. Yaxşı təmir olunub. Sənəd kopçadır. Qaz su işıq daimidir. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Əmlakçının telefon nömrəsi olacaq, zəng vurub ətraflı məlumat alıb, gəlib evə baxa bilərsiniz. Otaqların qabağı, yəni pəncərələrin qarşısı açıqdır, işıqlıdır. Qiymət 67 min manatdır. Real arzulara endirim nəzərdə tutulub. Bizi izlediğiniz için sağ olun, teşekkür ederim.